Reala baxsınız, Bakı Ağır Cinayətlər Məhkəməsində erməni terror dəstəsinin daha 13 üzvünün məhkəməsi artıq başlayır. 13 təqsirləndirilən şəxsin bugün anket məlumatları yoxlanılacaq. Hakim Eldar İsmailovun rəhbərliyi altında keçən iclasdan dindirilmələr yerinə yetiriləcək. Qeyd edək ki, 2020-ci il noyabrın 26 və 27-sində həmin erməni terror dəstəsi Azərbaycan sərhədlərini pozaraq Xocavənd rayonu Hardurd qəsəbəsi istiqamətində şimal-qərb bölgəsində meşəlikdə məskən salmışlar. Onlar terror hadisələri törətməklə silahlı hücumlar, insident törətməkdə təqsirləndirilir. Bugün isə həmin 13 nəfərin, daha 13 nəfərin məhkəməsi keçirilir. Qeyd edək ki, bu terror dəstələrinin bundan əvvəl də bir sıra üzvlərinin məhkəmələri keçirilib və həmin məhkəmələr də növbəti günlərə təyin edilib. Siz isə məhkəmənin detalları haqqında daha ətraflı məlumatı realda izləyə bilərsiniz. Odur ki, reala baxın, realda qalın.